Uzun müddətdir davam edən Rusiya-Ukrayna müharibəsindən də yeni xəbərlər gəlməyə davam edir. Onu da diqqətinizə çatdıraq. Yenə böyvədlər, yenə fiyaskoya uğrayan nəticələr. Qərb Ukraynaya yeni tip silah texnikalarını göndərəcəyini və bu texnikaların müharibənin gedişatına böyük təsir edəcəyinə dair yenə və yeni vədlər verib. Söhbət Fransa istehsalı Mirage 2000 qırıcılarından gedir. Əslində Kiyevə daha öncədə bu tip sözlər verilib. Bəziləri reallaşsa da, bəziləri havada qaldı allaşan vədlər isə heç bir irəlləyişə Ukrayna tərəfindən səbəb olmadı. Sadəcə müharibənin uzanmasına təsir göstərdi. İndi Qərb Miraj 2000 qırıcıları ilə addımları hansı məqsədə çatmağı planlaşdırır? Bu qırıcıların Ukraynaya verilməsi nə vəd edir? Rusiyanın hücumlarının qarşısını almağa və müharibənin gedişatını dəyişməyə təsir göstərə biləcəkmi? Ukraynıda döyüşün bitməsinə mane olan hansı amillər var? Əməkdaşlarımız araşdırıb. Fransa müdafiə naziri Sebastian Le Cornu Parisin Ukraynaya Mirage 2000 qırıcılarını təhfil verməyi planlaşdırdığını deyir. Bir müddət əvvəl isə Ukrayna müdafiə naziri Rüstəm Umerov da Kiyevin Gripen və Typhoon kimi qırıcıların tədarükü ilə bağlı danışıqlar apardığını bildirmişdi. Maraqlıdır, Qərb və Birləşmiş Ştatlar uzunmüddət F-16 qırıcılarının müharibənin taleyini dəyişdirəcəyini və Kiyevə hərbi arenada üstünlük verəcəyinə dair iddialar irəli sürürlər. Lakin indi müttəfiqlər Ukraynaya digər tipli qırıcıların da verilməli olduğunu qeyd ediblər. Ekspertlər isə Qərb və Birləşmiş Ştatların bu addımını böyük və uzunmüddətli planlarının başlanğıcı hesab edirlər. Çünki müttefiqlər Ukraynaya göndərdiyi bütün silahları yalnız Lend-Lease qanunu çərçivəsində tədarük edirlər. Sözü gedən qanun çərçivəsində Ukraynaya verilən silahlar borc formasında verilir və müharibə bitdikdən sonra geri ödənilməlidir in their fight to defend their country and their democracy against Putin's cruel war. Bu qanunun istifadəsi Birləşmiş Ştatlar üçün ilkdir. Eyni ilə indi olduğu kimi, Vaşinqton ikinci dünya müharibəsi ərzində müttəfiq adlandırdığı ölkələrə Lend-Lease ilə silah və texnikalar göndərib. Nəticədə Birləşmiş Ştatlar müharibədən sonra uğur qazanan yeganə ölkə olub. Görünür, Ağevin tarixdə qazanmış olduğu bu uğuru indi də Avropa təkrar olmaq istəyir. Üstəlik Birləşmiş Ştatlardan fərqli olaraq Qoca Qitə təmsilçiləri bu addımla ikili qazanc əldə etmək istəyir. Qönə texnologiyalar vasitəsilə mübarizə aparmağa məcbur edilən Kiev borc aldığı silahlar vasitəsilə böyük uğurlar qazana bilmir. Bu isə müharibənin uzanmağı ve Ukrayna'ya daha çok silah vermesine getirip Şubat 2022'de bir haftada Ukrayna'yı yenebileceğini düşünerek saldıran Rusya halen başarı elde edememiş. Hatta zaman zaman toprak kayıplarına varacak şekilde hezimetlerde yaşadığı görülmektedir. Ukrayna Rusya'ya karşı büyük bir direniş göstermektedir ve devasa Rus ordusuna karşı bu direncinde Ukrayna'nın en büyük destekçisi elbette ki Amerika Birleşik Devletleri ve NATO ülkeleri olmuştur. Türkiye olmak üzere NATO ülkelerinin Ukrayna'ya destekleri halen devam etmektedir. Ancak bunlar e, Ukrayna'ya verilirken elbette ki hibe'den ziyade borç karşılığı verildiği ve savaş bitiminde bunların Ukrayna'dan bir şekilde tahsil edileceği de hatırdan çıkartılmaması gereken önemli bir husustur. Ukrayna F-16 olmak üzere e, zırhlı personel taşıyıcılar ve tank, top gibi farklı askeri envanter kayıtlı e, teçhizatlarında gönderildiği e, bilinmektedir. Ancak e, Varşova Paktı eski üyesi olan Ukrayna askeri yapılanma ve teçhizat olarak e, Rus endeksli silahlara aşina olduğundan dolayı NATO'dan gelen teçhizatların ve silahların F16'ların kullanımında sıkıntılar ve zorluklar yaşadığı da görülmektedir. F16'ların kullanımı ve diğer uçak e, diğer teçhizatların kullanımında Ukrayna ordusuna eğitimler veriliyor olsa da bunlar kısa süreli ve hızlandırılmış eğitimler olduğundan dolayı başarıları da elbette ki buna endeksli ve doğru orantılı olacağı da hatırdan çıkartılmamalıdır. Ee, Ukrayna'ya gönderilen e, NATO silahlarının e, özellikle ekonomik ömürlerinin dolmakta olan ya da e, çok e, yakın zamanda dolacak olan e, teçhizatlar ve uçaklar olduğu da unutulmaması gereken bir husustur. Bu aşamada Fransızlar, kendi yapımları olan Miraç 2000 uçaklarını da Ukrayna'ya göndereceklerini açıklamaları farklı bir düşünce akıllara getirmektedir. Çünkü ekonomik ömürleri dolmakta olan teçhizatları Ukrayna'ya göndererek hem Ukrayna'yı borçlandırmakta hem de bu teçhizatlardan, uçaklarından ve diğer donanımlardan kurtularak iki türlü kazanç elde ettikleri de Hatırdan çıkartılmaması gereken başka bir husustur. Yani Batı Ukrayna'ya destek verirken aynı zamanda iki defa kazanmaktadır. Birincisi Ukrayna'yı borçlandırmakta, ikincisi bu envanterdeki silahların, uçakların herhangi bir masraf yapılmadan elden çıkartılması sağlanmaktadır. Ukrayna bu teçhizatları hızlı eğitimle kullanmaya. E, sokmaya çalışırken bir taraftan da eski teknoloji e, cihazları teçhizatları kullanıyor olduğundan dolayı Rusya karşısında e, başarısızlıklarının bir başka sebebi olduğu da hatıra gelmektedir. Bu nedenledir ki Ukrayna eski teçhizatlarla Rusya'ya karşı direnmeye zorlanmaktadır. Bu da Ukrayna'nın maddi manevi askeri qaracızan yıpranmasına səbəb olmaqdadır. Üstəlik birləşmiş ştatlar və müttəfiqləri bu üsulla öz inventarlarında yeni silahlar üçün bir növ yer açırlar. Belə ki, köhnə texnologiyalı məxsus silahların baxım xərcləri yenilərə nisbətən çoxdur. Üstəlik bu tip silahların utilizasiya hücumluğu ilə aradan qaldırılması belə böyük xərc tələb edir. Bu səbəbdən qərb Bu tip çünən texnikaları Ukraynaya göndərərək həm inventarında yeni silahları yerə alır, həm də baxım xərclərinin qarşısını alır. Bundan əlavə, Qərbün sözdə yardım adı altında Ukraynaya silah tədarük etməsi Kiyevi uzunmüddət özündən aslı hala salır. Çünki göndərilən silahların baxımı, mermi və digər təchizat metodları Ukraynanı silah bazarında tək əldən aslı salır. Beləliklə, Birleşik Müştatlar və müttəfiqləri bu metodla həm də müharibə bitdikdən sonra Ukraynanı öz vasalı halına salacaq. Çünki yüksək miqdarlarda borclanan Kiyev xərclərini ödeyə bilməyəcəyi təqdirdə müttəfiqlər müəyyən müddətə Ukraynanı öz aralarında parçalaya bilərlər. Sözü gedən bütün bu faktlar isə üç ilə yaxın zamandır davam edən Rusiya-Ukrayna müharibəsinin niyə hələ də bitmədiyinin ən bariz göstəricisidir. Qərb bölgədə bir növ qumar oynadır. Moskva və Kiyev isə oyunun içində qalib gəlmək ümidi ilə itirməyə devam